Azərbaycan hakimiyyətinin növbəti bir natəmiz əməlinin aşkarlanması deməkdir və Azərbaycan ictimaiyyəti bu hakimiyyətin, Əliyev rejiminin çoxdan belə şeylərlə məşğul olduğunu yaxşı bilirdi. Çünki hələ əvvəlcədən offshore hesabların açılması ilə bağlı yazılar getmişdi. Panama Papers-də müəyyən açıqlamalar olmuşdu. Amma indi jurnalist indiki hal-hazırda korrupsiya cinayətlərini araşdıran jurnalist qrupunun Guardian qəzetində nəşr olunmuş araşdırması bu bütün dəlil-sübutla mənzərəni ortaya qoyur və ortaya qoyur ki, Azərbaycan hakimiyyəti hansı rəzalətin içərisindədir, hakim rejim hansı rəzalətin içərisindədir, hakim ailə hansı çirkabın içərisində batıbdır. Bütün bu mənzərəni açıqlığı ilə ortaya qoyur və 3 milyard dollar ətrafında qısa zaman kəsiyində, yəni 2012-2014-cü illər ərzində bilirsiniz, 16 min bank köçürməsi oldu və bu 16 min bank köçürməsinin ödəmə sənədləri artıq jurnalist qrupunun əlindədir. Və təsəvvür edin ki, bax, vaxtı ilə belə şeylər var idi. İş adamlarını çağırırdılar və onlar nəqd pulla gəlirdilər, onlara bəlli bir nömrə verirdilər, bank hesabı verirdilər, aparım bu hesaba keçirdim. Onlar da daxil olmaqla, məsələn, Müdafiə Nazirliyinin burada köçürməsi var, Fövqəladə Hallar Nazirliyinin köçürməsi var, Keçmiş Milli Təhlükəsizlik Nazirliyinin köçürməsi var. Milli Təhlükəsizlik Nazirliyinin offshore hesablara, korrupsiyanın qara kassasına pul köçürməsi bilirsiniz nə deməkdir? Ölkənin təhlükəsizliyi ilə, kəşfiyyat işləri ilə məşğul olan bir orqan, deməli, ailə hakimiyyətinin korrupsiya kassasına vəsaitlər köçürüldü. İndi boş-boş danışırlar, məsələn, prezident aparatının mətbuat katibi yaxud prezidentin köməkçisi Azərbaycan cəmiyyətinə deməli, bir nağılvari bir şeylər danışırlar. Əvvəla mətbuat katibinin bu şeyləri danışmağa haqqı yoxdur, çünki onun öz adı keçir o sənədlərdə. Yəni, özünə hörmət eləyən hər hansı bir məmur adı keçən məsələlərlə bağlı ya izahat verməlidir ki, necə olub ki, mənim adım da bu korrupsiya qalmaqalında səslənir, yaxud da ki, deməli, susmalıdır və kənarlaşmalıdır. Azərbaycan cəmiyyətində yeni bir tendensiya başlayır. Bu 3 milyard korrupsiya qalmaqalın indi cəhd edirlər bir dırnaqarası bir vətənpərvərlik müstəvisinə sürükləsinlər. Məsələn, bəzi, mən Facebook səhifələrində gördüm ki, bunu əlaqələndirməyə çalışırlar ki, güya hakimiyyət bunu Qarabağla bağlı edib. Əvvələ Qarabağla bağlı təmiz işləri niyə natəmiz yollarla edib? Əgər doğrudan da Qarabağla bağlı bir niyyət var idisə. İkinci bir tərəfdən, artıq 3 milyardın köçürülməsini gizlətmək mümkün deyil. Və buna bir vətənpərvərlik donu geyindirmək istəyirlər. Və hamı da bilir, artıq sənədlər də təsdiq edir ki, bu şəbəkənin başında şəxsin İlham Əliyev özü dayanır. Onun ailə üzvləri dayanır. Əks təqdirdə bu qədər vəsaiti gizli yollarla kim keçirdə bilərdi? Beynəlxalq Bankın 55%-i dövlətə məxsusdur. Necə ola bilər ki, milyard yarım dövlət bankı offshore şirkətlərə əyri yollarla milyard yarım pul keçirdir və dövlətin başçısının bundan xəbəri yoxdur. Digər bir müstəvi ondan ibarətdir ki, belə bir tezis irəli sürürlər ki, bu məsələnin prezidentə və onun ailəsinə aidiyyəti yoxdur. Deməli, bu adamlar ölkədən oğurluq yolu ilə 3 milyardın çıxarılmasını təsdiq eləyirlər. Əgər prezidentə aidiyyəti yoxsa, bu kimə aiddir? Zəhmət çəkib onu qoymaq lazımdır ortalığa. Ki, kimə aiddir? Məsələn, o
Bak Telekom adında bir şirkət var ki, o şirkətin deməli sədri kimi quşçuluq, səhv eləmirəm ki, quşçuluq fabrikinin həyətində yosma bir evdə yaşayır. Məhərrəm Əhmədov, səhv eləmirəmsə, özü də sürücüdür. Necə bu sürücü milyard yarımlıq vəsaitə sərəncam verib və ölkənin nə iqtisadiyyatla bağlı, nə maliyyə ilə bağlı, nə təhlükəsizliklə bağlı orqanlarının bu məsələdən xəbəri yoxdur. Ölkədə onlarla korrupsiyaya qarşı mübarizə komissiyası var. Əgər 1 milyard yarımı bir sürücü ölkədən əyri yolla kənara çıxardırsa, necə olur ki, bu onlarla korrupsiyaya qarşı mübarizə aparan komissiyaların bundan xəbəri yoxdur. Bir məsələ də ondan ibarətdir ki, daha ciddi məsələ, mən deyərdim ki, Rusiyadan silah alınmasında deməli bu maliyyə pozuntularına yol verilməsi yaxud da ki, maliyyə mənimsənilməsinə yol verilməsi. Bütün post-sovet məkanı Rusiyaya rüşvət verir. Nə baş verdi ki, Rusiya bunların hesablarına 30 milyon dollar vəsait keçirdi. Və özdə ki, Rosabaron Export bu hansısa özəl şirkət deyil, bu Rusiyanın rəsmən silah satan dövlət şirkətidir. Və bu dövlət şirkəti hal-hazırda açıqlanan o Britaniyadakı 4 azərbaycanlılara məxsus 4 şirkətə 30 milyon dollar həcmində vəsait köçürülür. Və bunun arxasında nə dayanır? Bunun arxasında ilk növbədə silah ticarətində, mən bunun altını cızmaq istəyirəm, ərazisi işğal olunan, müharibə şəraitində olan bir ölkənin xaricdən silah alınmasında qiymətlərin şişirdilməsinə və yaxud da ki, vaxtı keçmiş köhnə silahların alınmasına yol verilib ki, onu satan şirkət deməli alan tərəfə əlavə şapka ödəyir. Bu vətənə xəyanət aktıdır. Bu hərbi cinayətkarlıqdır. Üçüncü mən istiqamət deyə bilərdim ki, bu mətbuat orqanlarında belə bir versiya gedir ki, güya bu pulların hamısı lobbiçiliyə xərclənibdir. Əslində bu belə deyil. Pulların yalnız kiçik bir hissəsi lobbiçiliyə xərclənibdir və heç şübhəsiz ki, qalan pulların, yəni toplam olaraq qalan hissəsi ailəyə məxsus hansısa bank hesablarına yatırılıbdır. Və o lobbiçiliyə xərclənən deməli hansı istiqamətə xərclənibdir? Hələ bu günə qədər aşkarlanan faktlar içərisində elə bir məqam yoxdur ki, bu lobbiçilik cəhdlərinin biri hansısa formada Azərbaycanın tanıdılmasına, Qarabağ probleminin ictimai fikrinə, təsirinə aid hansısa bir istiqamətə xərclənsin. Nəyə xərclənib? Azərbaycan vətəndaşının haqqının tapdalanmasına, Azərbaycanda siyasi məhbusların olmadığı haqqında deməli, beynəlxalq dəstəyin alınmasına, ikinci bir tərəfdən seçki saxtakarlığı ilə bağlı məsələlərə xərclənib. Vaxtı ilə Almanya Bundestagından Avropa Şurasının üzvü olmuş, nəinki üzvü olmuş, Avropa Şurasının ən mühüm komissiyalarına rəhbərlik etmiş Eduard Lindner, deməli, 2013-cü il prezident seçkiləri ilə bağlı hələ öncədən Almaniyada bir ofis açmış, ora pula satılmağa hazır olan adamları yığmış və həmin böyük bir heyətlə, 36 nəfərlik bir heyətlə Azərbaycana gəlmiş və ATƏT-in Demokratik Təsisatlar və İnsan Haqları Bürosunun 58% saxtakarlıq rəyi vermiş bir seçkini Almaniya seçkilərindən də üstün bir seçki kimi qiymətləndirmişdir. Həm Lindner özü, həm də onun 36 nəfərlik heyətinə daxil olan Azərbaycan hakimiyyətinin korrupsiya şəbəkəsinə cəlb edilmiş, deməli, bu müşahidə qrupu Almaniyada belə müsahibələr vermişdir. Seçkidən 2 gün qabaq
Biz Həyat Regens otelində onlarla görüşdük. Yəni 13-cü seçkilərlə 2 gün qabaq onlarla görüşdük və onlar, yəni Əliyev rejiminə öz xidmətlərini təklif etmişdilər. Məqsəd də bundan ibarət idi ki, ictimaiyyətin gözü qarşısında bizim güya layiqli namizəd olmadığımızı bir növ nümayiş elətdirsinlər. Və orada maraqlı bir söhbət oldu. Bunların verdiyi sualların hamısı demək olar ki, sanki Azərbaycan Respublikasının prezident aparatında hazırlanmış suallar idi. Ona görə də mən onlardan soruşdum, dedim, siz xarici müşahidəçisiniz, yoxsa cənab İlham Əliyevin vəkillərisiniz? Siz burada müşahidəçi kimi, neytral müşahidəçi kimi yox, İlham Əliyevin vəkilləri kimi çıxış edirsiniz. Və onlar çox pərt oldular və hətta o Avropa Şurasından, səhv eləmirəmsə, İsveçdən idi, gələn qadın bir deputat sonra mənə yaxınlaşıb dedi ki, cənab Həsənli, siz haqlısınız, amma hamı belə deyil. Buna görə Azərbaycan hakimiyyəti ona 1 milyon euro ətrafında indi aşkarlanır ki, vəsait ödəyibdir. Ya deməli CNN-in müxbirinə ödənilmiş vəsait, yaxud İtaliyalı deputata ödənilmiş vəsaitlər. Bunların hamısı deməli Azərbaycan hakimiyyətinin saxta seçkisinə müsbət rəy vermək üçün səfərbər edilmiş mütəşəkkil cinayətkar bir dəstə idi ki, Azərbaycan hakimiyyəti ilə bir yerdə bunlar deməli iştirak edirdilər. Əminliklə deyim ki, siyahı daha böyükdür. Bugün hələ bu sənədlərdə açıqlanan adlar bundan ibarətdir. Amma siyahı daha böyükdür və bunların içərisindən Avropa Şurasının təxminən böyük bir dairəsinin olacağı ehtimalı var. Çünki mən sizə deyim, Azərbaycan hakimiyyəti seçki monitorinqinə vaxtilə burada bir avçiya təşkilatı var. O təşkilat vasitəsilə 100-ə yaxın deputat gətirmişdilər. Burada seçki saxtakarlığı ilə bağlı treyning keçirdirdilər. O 100-ə yaxın deputatın 100% hamısı həmin o korrupsiya şəbəkəsinin içərisindədir və bütün bu faktlar deməli açılacaq. Məsələ ilə bağlı artıq bir sıra Avropa dövlətlərində, Bolqaristanda, Böyük Britaniyada araşdırmalar başlanıb. Avropa Parlamentinin Assambleyasında xeyli deputat araşdırma tələb edir. Bilirsiniz, baş vermiş cinayət hadisəsi o qədər transmilli xarakter daşıyır, o qədər qlobal xarakter daşıyır ki, bu Avropa ölkələrinin böyük bir hissəsini narahat etməyə başlayıbdır. Çünki cinayətkarlığın miqyası böyükdür. Bu dediyiniz kimi Britaniya parlamentində müxalifət deməli hakim mühafizəkarları ciddi tənqid edib ki, Azərbaycanın korrupsioner rejimi üçün bu yaradılan şərait nə ilə bağlıdır? Yaxud da ki, Avropa Şurasında artıq müzakirələr başlayıb. Bolqaristanda deməli UNESCO direktorunun həyat yoldaşına köçürülən, Azərbaycan hakim elitası tərəfindən köçürülən vəsaitlərlə bağlı araşdırmalar başlayıbdır. Luca Valente ilə bağlı bilirsiniz, İtaliyalı deputat vaxtı ilə Strasser'in siyasi məhbuslarla bağlı məruzəsinin qarşısını almaqdan ötürü böyük həcmdə Azərbaycan hakimiyyətindən pullar almışdı. Və onunla bağlı Milan prokurorluğu artıq bu 3 milyard məsələsi Guardian qəzetinin nəşrindən əvvəl başlanmışdı və yəqin ki, o işi də sürətləndiriləcək. Amma burada böyük məsuliyyət, mən deyərdim ki, böyük Britaniyanın üzərinə düşür. Çünki bu cinayətkarlıq faktı onun ərazisində, onun müxtəlif şəhərlərində, Britaniyada qeydiyyatdan keçmiş şirkətlər tərəfindən törədilmişdir. Burada Britaniya hökuməti nəzərə almalıdır ki, bu oğurlanan vəsaitin hər bir sentinə Azərbaycan xalqının, Azərbaycan insanının böyük ehtiyacı var.
və hakim elita dövlətin resurslarından istifadə edərək xalqın, millətin, əhalinin deməli bilavasitə dolanışığından, cibindən, əmək haqqından oğurluq edərək bu vəsaitləri ora toplanmışdı. Britaniyanın üzərinə düşən, Britaniya hakimiyyətinin üzərinə düşən öhdəlik ilk növbədə ondan ibarətdir ki, həmin o 4 şirkətin bütün rekvizitləri açılmalıdır və bunlar kimə məxsus olub? Bilirsiniz ki, Guardian qəzetində məqalə çap olunandan 9 dəqiqə sonra həmin şirkətlərdən birinin rəhbəri təcili şəkildə istifa verib və görünür hansı cinayətin içərisində olduğun adam axıra qədər dərk edibdir. Və bu yəni vəsaitlər bu şirkətlərə daxil olub, oradan hara gedib, hansı bank hesablarına gedib. Çünki bu offshore-lar hansı ki Britaniyanın Virgin adalarında yerləşir. Bu post-sovet və yaxud diktator rejimləri üçün təhlükəsiz fəaliyyət yerinə çevrilir. Və Britaniya hökuməti buna aydınlıq gətirməlidir. Öz ölkələrindən, öz vətənindən pul oğurlayanlar niyə azad şəkildə azad Britaniyada bunu gizlətmək imkanı əldə etmişdir. Və mən hesab edirəm ki, bu başlanan araşdırmalar yalnız ilk addımlardır. Böyük iş dayanır bunun arxasında. Bilirsiniz, Avropa Şurası kiçik istisnalarla tam şəkildə simasını itirib. Biz 2001-ci ildə Azərbaycan Avropa Şurasının üzvü olanda çox sadə lövcəsinə belə fikirləşirdik ki, hər necə olursa olsun Avropa Şurası Azərbaycanı öz prinsiplərinə uyğunlaşdıracaq. Amma tamamilə fərqli mənzərənin şahidi olduq. Və gördük ki, Azərbaycan hakimiyyəti Avropa Şurasının, onun müxtəlif strukturların, deputatların öz korrupsioner prinsiplərinə uyğunlaşdırır. Nəticəsi də göz qabağındadır. Və seçki saxtakarlığını örtbasdır etmək üçün Avropa Şurası Azərbaycan hakimiyyətinin əlində bir vasitəyə çevrildi. İnsan haqlarını tapdalamaqdan ötürü, Azərbaycanda siyasi məhbusların olduğunu inkar etməkdən ötürü Avropa Şurasının qəbul etdiyi, əlbəttə, bu rüşvət mexanizminin işə salınması nəticəsində qəbul etdiyi qərarlar Azərbaycan hakimiyyəti üçün bir vasitəyə çevrildi. Əgər xatırlayırsınızsa, 2013-cü ilin yanvar müzakirələrindən sonra İlham Əliyev hər yerdə təkəbbürlə bütün tribunalardan bəyan edirdi ki, Avropa Şurası təsdiq etdi ki, Azərbaycanda siyasi məhdudiyyət. Bax, o xərclənən vəsaitlərin hesabına bunlar Avropa Şurasının öz korrupsioner maraqlarına tabe edə bildilər.